Barlı adına 161 nömrəli orta məktəbdə bilik günü qeyd olunub. Tədbirdə Yasamal rayon icra hakimiyyətinin başçısı Əziz Əzizov, Bakı şəhəri üzrə təhsil idarəsinin müdür müavini İlhami Abdullayeva çıxış edərək, birinci sinifə qədəm qoyan şagirdlərə uğurlar arzulayıb. Qeyd olunub ki, mənzil inşaatı Dövlət Agentliyinin Yasamal yaşayış kompleksinin ərazisində yerləşən məktəb, ötən il Azərbaycan Prezidenti İlham Əliyev və birinci xanım Mehriban Əliyevanın iştirakı ilə istifadəyə verilib. 960 şagird yerli tam orta məktəbdə 36 sinif otağı var. Onlardan 15-i ibtidai, 21-i isə yuxarı sinif şagirdləri üçündür. Siniflərin hamısı zəruri tədris avadanlığı ilə təchiz olunub. Bu təhsil ocağında yaradılan şərait son illər ölkədə təhsil sahəsində aparılan islahatların uğurlu nəticələrinin əyani göstəricisidir. Sonra birincilər üçün ilk zəng çalınıb. Bu məktəbdə birinci sinif şagirdləri üçün dərslər sağlam təhsil, sağlam millət layihəsi əsasında hazırlanan sinif otaqlarında keçiriləcək. Pilot layihənin tətbiqinə 2014-2015-ci tədris ilindən başlanılıb. Layihənin məqsədi şagirdlərin sağlamlığının qorunması və təhsil nailiyyətlərinin yüksəldilməsindən ibarətdir. Xanım Nağıyeva, Şakir Qurbanov, Əfqan Poladlı, Azərtac.